Rusiyanın Qarabağdakı zülməramlı missiyasına hərbi helikopterlər də qoşulub. Paylaşılan videoda Rusiyanın Mi-8 hərbi nəqliyyat və Mi-24 döyüş helikopterlərinin Rus zülməramlı kontingentinin hərbi texnika kolonunu havadan müşahidə etdiyi görünür. Helikopterlər ard-arda kolonun ətrafında dövrə vurur. Xatırladaq ki, Rus zülməramlıları Qarabağda 5 il müddətində təhlükəsizlik və atəşkəsə nəzarət edilməsi missiyasında iştirak edəcək.